Salam aleyküm əziz müsəlmanlar. Bayaqları gəzirdim. Gördüm iki dənə Pakistanlı durubdu. Yaxınlaşdım onlara, ətir aldım. Bu ətiri. Baha deyirdilər. Sonra bu yazını göstərdim. Dedim Müslim dedi, hə. Dedim ya Hüseyn. Onlar əhl-i sünnə qardaşlarımız idi. Ya Hüseyn deyən kimi onlar da dedi ya Hüseyn. Və ətiri İmam Hüseyin'in adı gələn kimi mənə çox ucuz satdılar. İmam Hüseyinə ölü deyənlər, gördünüz ki İmam Hüseyin diridir, gördünüz ki hörmətlidir. Ölü o kəsdir ki, eşidir haqqı, amma qəbul eləmir. Ləbbeyk ya Hüseyin.